Yoldaşım da rəhmətə gedib. Tək uşağım balcası eləyə bilmirəm. Evim o gündə idi. Gəlib görsəz, heç nə yoxdur. Kanalımıza müraciət edən Nardaran sakini Gülnaz Məlikova deyir ki, o Bakıxanovda çörək zavodunda işləyir. Lakin aldığı maaş onun dolanışığını təmin etmir. O əlavə edir ki, yaşadığı ev yararsız haldadır. Vətəndaş qeyd edir ki, özünün və kiçik oğlunun müalicəyə ehtiyacı var, lakin bunun üçün onun maddi imkanı yoxdur. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara və imkanlı şəxslərə səslənərək ona köməklik göstərilməsini xahiş edir. Maddi ehtiyacım var. Belə deyildim, en son axır vaxtlar belə oldum. Tək qalıram, qalıram da onu ödəmir. İstəyirəm, xahiş edirəm imkanlı şəxslərdən ki, mənə kömək eləsinlər. Kiçik oğlum da xəstədir, maddi ehtiyacı var. İstəyirəm ki, ona da yardım olunsun, kömək eləsinlər. Xahiş edirəm bizim. Bakıxanov çörək zavodunda işləyirəm. 370 manat maaş alıram. Maaşım da ödəmir də, ancaq yol pulunu çıxatıram. Meyqim yol pulum, ancaq onu ödəyir, başqa şey ödəyə bilmirəm. Heç şey ödəyə bilmirəm. Bu zəhmətlə böyüdürəm babalarımı, xəstə övladım var. Məlikzadə Ceyhun. Məlikzadə Ceyhun ciğer xəstəsidir, ağ ciğerdir. Xahiş edirəm Mehriban xanımına, İlham bəydən ki, kömək eləyirsin uşağımın alıcısına. Uşağımın da alıcı edeyim. Cavan deyil, nə yaşı var ki? 28 yaşı var. İstəyirəm onun alıcı olsun, gələcəyim, yazılır. Nesini yiyə bilmir, sesi çıxmır. Boş suyla dolanır. Macir etdirmek istəyəm imkansı, xahiş edirəm. Yani var, kömək eləsin. Evim o gündə idi, gəlib görsəz, heç nə yoxdur. Nə qaz var, nə işığı var, nə suyu var, heç nə. Bir dənə otaq da tikmişik, hələ də qalıb. Mən də sizi bir bacınız, bir ananız kimi xahiş edirəm. Yağış yağanda ev damır, neçə yerə qal qoyuram ki, yer su olmasın. Heydər yer fondundan. İmkanlı şəxslərdən. Kimi imkanı var? Kömək eləsin. Evim budur da, görürsünüz da evim. Bəli. Vəziyyətini aldırdılar. 4 ildir tikmişik hələ. Heç nə eləyə bilmirəm də, maaşım azdır. İşığım zadım da yoxdur ki. Xalidən ki var, işığım yoxdur ki. Bu sənin yatağındır. Sosial durumunuz aşağı. Elə xəstəyəm, inansız, üstünə sağlıq. Sürə üçün gezmək istəyirəm bana, iş qüvvəm yoxdur, qala bilmirəm. Amma evdən vacib birincimi alacağımdır. Xahiş edirəm, kömək edin. Dünən yıxılıb qalmışam dükkanın qabağında, uşaqlar yığılıb başıma, skoru çağırıblar. İğnə vurublar, sakitləcəyi hər elik. Robot olum, ailəm.